Hər vaxtınız xeyir, yeni iş həftəsində xoş gördük. Bu həftədə missiyamıza sadiqik. Sizin bizə ünvanladığınız şikayətləri süjet halında təqdim edəcəyik. Şikayətlərinizin bizə çatmasını istəyirsinizsə, bunun iki yolu var. Birincisi, poçt vasitəsilə, belə ki, ətraflı izahını verdiyiniz şikayəti məktub formasında Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221-ə göndərirsiniz. Məktubda özünüz haqqında yazmağı və əlaqə nömrənizi göstərməyi unutmamaq şərtilə. İkinci üsul isə qaynar xəttimiz olan 055-510-0202-dir. Bu nömrə zənglər üçün deyil, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Nömrəyə video formatında şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə başlayırıq. Əvvəlcə anonsu izləyək. Qubanın İspik kəndinin saysız problemləri. Qumadasının sakinləri nədən narazıdır? Polisin Bakı metropolitenindəki reydinin nəticəsi necə oldu? Suraxanı rayonu Zığ qəsəbəsində Qum Adası adlanan bir yaşayış massivi var. Həmin yaşayış massivinin sakinləri may ayından, yəni havalar isinəndən su ilə bağlı problemlə üzləşdiklərini deyirlər. Hətta bu səbəbdən sakinlər yaşadıqları Qum Adasını səhraya belə bənzədirlər. Əməkdaşımız İlkin Abbas həmin ərazidə olub problemlərini işıqlandırıb. Ən əsası isə problemlə bağlı müsbət cavab da alıb. İzləyək. Su gələn arxa bir də gələr deyiblər, amma nə hikmətdirsə bu qəsəbənin suyu birdən-birə kəsilib və sakinlər su üzünə həsrət qalıblar. May ayı gələn kimi bu sakinlərin bitib tükənməyən su qayğıları başlayır. Qızmar yaylalarında su böhranı yaşayan sakinlər ehtiyaclarını ödəmək üçün ya əlavə xərç çəkərək maşınlarla su gətizdirməli olurlar, ya da ən son əlaç kimi mağazadan su alırlar. Söhbət Suraxanı rayonu Zığ qəsəbəsi Qum Adası adlanan yaşayış massivindən gedir. Mənim də evdə körpə nəvələrim var, uşaqlarım var. Sudan çox çətinlik çəkirik. Səhər duranda əlimizi yumağa acizə su yoxdur. Sonra necə deyim, görürük çətinlikdir, su yoxdur, çağırırıq, maşın gəlir, 50 manata, 60 manata su alırıq. O da gəlməyəndə məcbur oluruq gedib mağazindən su alırıq adi içməyə. Qaraşlarım yanır, özümüz yanır. Deməli, qonşuların hamısının körpə uşaqları var, çətinlikdir. Yaşda da su lazım deyil, ağaçlara su lazım deyil. Sakinlər deyir ki, ərazidə su olmadığından həyətlərdə olan ağaclar da qurumağa başlayıb. Qəsəbə sakinləri problemdən çıxış yolu kimi quyu qazmaq məcburiyyətində qalıblar ki, bu da yolun korlanmasına və ya maşınların hərəkətinin çətinləşməsinə gətirib çıxarır. Bir sözlə, bu qəsəbənin uşağından qocasına kimi hər kəs su əldə etmək üçün çətinliklə üzləşir. Bütün yollara baxırsan, hər yer qazım-qazımdır. Maşında gidib risk batır. İyi küçəni götürür, milçək. Ağca qanatda bu küçədə bir üfunətli bir iyi var. Qonu-qonşu hamı bir-birindən küsür, incir, o ondan incir, bu bundan küsür. Səbəb odur ki, su qutarı deyirsən, qoy bir gün mən vurur, mənim suyum yoxdur, o deyir, mənim də suyum yoxdur. Ağaçlarımız quruyur, ağacallıq, yaşlılığa görə ağaçlar quruyur. Su, əlimiz, gör nə günə qalıb ki, əlimizi yuduğumuz suyu yerə axıtmırıq. Vedra tuturuq ki, o su ilə də ağacın cibinə tökək. Körpələrimiz var, mənim balam. Kanalizasiyamız olsa təmizlik olar. Evlərimiz uzun müddətli qalar, ona görə də kanalizasiya olanda evlərimizin himnət olur, iyi gəlir, xəstəlikdir, xalq gəlib dincəlməyə gələndə biz burada iyidən ölürük, olmaz axır. Məsələ ilə bağlı ərazi üzrə cavabdeh qurum Zığ qəsəbə bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri mövcud problemə aydınlıq gətirdi. Zığ bələdiyyəsi olaraq Zığ qəsəbəsi Qum Adası yaşayış sahəsində daimi su təminatı ilə əlaqədar Azərsu Asıqsəmdər Cəmiyyəti ilə mütəmadə əlaqələr saxlanılır. Nəzərinizə çatdırım ki, havaların su keçməsi ilə əlaqədar söz gedən əraziyə su təminatı fasilələrlə verilməsi təmin olunur. Azərsu Açıq Səhmdar Cəmiyyətindən də Qum Adası massivində olan problemə münasibət bildirdilər. Qeyd edildi ki, ərazidə su xətləri var. Sadəcə xətlər zəif olduğundan suyun gəlməsində müəyyən fasilələr yaranır. Azərsu Açıq Səhmdar Cəmiyyətindən həmçinin onu da əlavə etdilər ki, baş plana uyğun olaraq növbəti illərdə Qum Adasında su infrastrukturunun yenidən qurulması nəzərdə tutulub. Belə olan halda sakinlərə səbr etmək qalır ki, növbəti yay fəsli gələnə qədər ərazidə yaranmış mövcud problemləri həllini tapsın. Qubanın İspik kəndində tək problem su olsaydı, bəlkə də sevinərdilər. Niyə? Çünki bu kəndin problemləri saymaqla bitmir. Yol, qaz, su, işıq, yəni bildiyiniz bütün sosial problemlər bu kənddə var. Bölgə müxbirimiz Rauf Əhmədov ispiklilərin problemlərinə işıq salıb.
Qubanın İspik kəndindəyik. Rayon mərkəzindən bir neçə kilometr aralıda yerləşən bu yaşayış məntəqəsini unudulan kənd də adlandırmaq olar. Çünki bu kəndin problemləri saymaqla bitmir. Odur ki, həmin problemləri sakinlərin dilindən eşitmək istədik. Onların sözlərinə görə rayon mərkəzi ilə cəmi 7 kilometr məsafədə yerləşməsinə baxmayaraq kəndin yolları acınacaqlı vəziyyətdədir. Ötən əsrin 70-ci illərində salınan yol heç vaxt əsaslı təmir edilməyib. Bu səbəbdən də xüsusilə qış aylarında kəndə gəlib getmək əməlli başlı müşkülə çevrilir. Maşın Qubaya gidiyoruz, maşın remontda. Gidib bir uşağı göndərir, o bir iş dalınca bir 15 manat pul qazanır, taksi onu 15 manata getirir. Bak bizim vəziyyətimiz qardaş budur. Qışda Neva ancaq Willys maşınlar işləyir. Qışda əziyyət çəkir o. Ya bir Banliska skoru gəlir, ya bir xəstəmizi apara bilir o. Bak vəziyyətimiz budur. İspillilərin narahat edən digər bir məsələ isə təbii qazla bağlıdır. Belə ki, ətraf yaşayış məntəqələri qazlaşdırılsa da, bu kənddə hələ də yanacaq mənbəyi kimi odundan istifadə edilir. Odun əldə etmək isə maddi baxımdan sakinlərə baha başa gəlir. Odur ki, onlar kəndlərinə təbii qaz çəkilməsini tələb edirlər. Gedirsən idarəyə, meş idarəsinə. Bir küb odunu 25 manata sayırlar. 10 küb odun gedir bir maşına 250 manat. 1-250 manat da hələ hər təsəvvür elə ki, bunun üstünə getirmək haqqı çıxır da. Bu kasıb cəmaat harun alsın bir maşına 300 manat, 350 manat pul verib 3 maşın odun bir ildə. Qaz əlbəti qaz çəkilsin. Qonşu kənddə harca 3 kilometr məsafı var. Qəşər tərəfə gedir qaz. Orada bir dənliyə olar ayrılın İspik kəndinə. İspik kəndinin bitib tükənmək bilməyən problemləri sırasına içməli su və elektrik dirəklərinin qəzalı vəziyyəti də daxildir. İndiyə qədər bulaq sularından istifadə edən sakinlər deyir ki, artıq bulaqlar quruduğu üçün artiziyana ehtiyac var. Kəndin elektrik dirəkləri və xətləri köhnə olduğundan isə bir qədər küləyəsən kimi sakinlər işıqsız qalır. 1350 nəfər əhalisi var. İçməli suya çox böyük ehtiyacımız var. Cəmaat nəinki içməli su, hətta malqaramız da içməli su tapmır. Qoru çaydı, bir dənə çayımız da qoruyub. Xahiş edir, gəlsinlər, bir arteziyan qoysu vursunlar. Bu dövlət səviyyəsində mütəxir bir, necə deyərlər, bir tədbir görsünlər ki, bir cəmaat sonra təmin eləsinlər də. Storbalar dəyişməlidir. Dəyişməlidir. Deyən kimi deyirlər ki, kabelləşmə gidəcək. Hanı bəs? Biz nöşün geridə qalmış o bir kənd. Səsimiz çıxmır. Götüb dəyişsinlər, kabelləşdirsinlər. Külək olan kimi sönür. Yağış yağan kimi söndü. Dünən yağış yağdı, söndü. Niyə axı? Sakinlərin yol problemi ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, İspik kəndinin yolu əsaslı təmiri nəzərdə tutulan yollar sırasına daxil edilib, vəsait ayrılan kimi işlərə başlanılacaq. Qeyd edilən yol təmirləri ehtiyacı olan yolların siyasına daxil edilib və tədbirlər planına uyğun olaraq maliyyə vəsaiti ayrılan kimi həmin yolda da təmir bərpa işlərinin aparılması tərəfimizdən nəzərdə tutulur. Kəndin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən də analoji cavab verildi. Yaşayış məntəqələrinin təbii qazla təmin edilməsi regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində mərhələli şəkildə həyata keçirilir və İspik kəndi artıq qazla təmin ediləcək məntəqələrin siyasındadır. Qazlaşdırma işlərinin aparılması dövlət proqramı ilə və xüsusən də Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində maliyyə imkanlarına uyğun olaraq mərhələli şəkildə həyata keçirilir. Hal-hazırda icrada olan bu dövlət proqramlarından biri bilirsiniz ki, 2019-2023-cü illəri əhatə edən proqramdır. Və qeyd olunan kəndin paylayıcı küçə qaz xətlərinin çəkilməsi proqramımızda nəzərdə tutulmuşdur. Növbəti illərdə paylayıcı küçə qaz xətlərinin çəkilməsi məsələsinə mütləq baxılacaqdır. O ki, qaldı içməli su və elektrik dirəklərinin yenilənməsinə, çəkiliş vaxtı əraziyə gələn icra nümayəndəsi Firdovsi Şıxbabayev həm bizə, həm də sakinlərə yaxın zamanda hər iki problemin həll ediləcəyi ilə bağlı vəd verdi. Hal-hazırda mənfi orqanlarına söhbətlər aparmışdır, su artizan quyuların qazılması nəzərdə tutmuşdur və eyni zamanda 1-2-3 yerdə də 50-100 ton ambarın qoyulmasına ehtiyac vardır. Bununla əlaqədar biz Azərsuya dəfələrlə məlumat vermişik, müraciət etmişik. Rayon İcra Hakimiyyətinin də bu məsələ üzərində işləyir. Mənə elə gəlir ki, yaxın vaxtlarda bu məsələ öz həllini tapacaq. İşıq dirəklərinin bağlanması nə əlaqədar, Azər Enerji bu iş nə əlaqədar, Azər İşıq bu iş nə əlaqədar müəyyən işlər görür. Müəyyən ərazilərdən bu elektrik dirəklərinin, tellərinin kabelinə yenidən təmizlənməsi üçün işlər görülür.
Göründüyü kimi ispillilərin problemlərinin həlli ilə bağlı vədlər verildi. İndi qalır bunların əməldə icrası. Ümid edirik növbəti reportajımızda artıq ispik kəndinin problemlərinin həlli ilə bağlı məlumat verərik. Açıq havada tibbi maskadan istifadə qadağası ləğv olunsa da, qapalı məkanlarda hələ də bu qərar qüvvədədir. Bu məkanlara metropoliten də daxildir. Lakin havaların isti keçməsi ilə əlaqədar, bəzən sərnişinlər səhlənkarlıq edərək maskadan düzgün istifadə etmirlər. Elə bugün Daxili İşlər Nazirliyinin Bakı metropolitenində keçirdiyi reyd də bu səbəbdən olub. Sujeti izləyək. Aramızda məsafə saxlayın. Stansiya ve qatarda maskanın ağız ve burnundan aşağı sağlayın. İşarələrmiş oturacaqlarda əyləşməyin. Bu, hər birimizin məsuliyyətidir. Bugün Daxili İşlər Nazirliyinin əməkdaşları qapalı məkanlarda maska taxmayanlara qarşı reyd keçirib. Reydin məqsədi karantin qaydalarına hansı formada rəayət olunmasını müəyyənləşdirmək, vətəndaşlarla bu mövzuda maarifləndirici söhbətlər aparmaq idi. Metronun 28 may stansiyasında keçirilən reyddə iştirakımız zamanı bu məsələ ilə bağlı bir sıra mənfi halların mövcudluğunu görə bildik. Polis də öz növbəsində düzgün maska taxmayan şəxslərlə profilaktik söhbətlər apardı, onlara maskadan düzgün istifadə etməyin vacibliyi bildirdi. Protokol tərtib oluna bilər və tibbi maskalardan, ictimai nəqliyyatda, qapalı məkanlarda, metroda mütləq qaydada bir mənalı olaraq istifadə olunmalıdır. Hər bir vətəndaş da bu qaydaları riayət etməlidir. Siz indi, yenə deyirəm, qarşımda durmuşsunuz, amma tibbi maskadan düzgün istifadə eləmirsiniz. Vətəndaşlar bu isti havada qapalı məkanlarda tibbi maskadan istifadənin nəfəs yolları üçün çətinlik yaratdığından giləylənsələr də, bu addımın hansı zərurətdən doğduğunu və sağlamlıqları üçün önəmini başa düşdüklərini söylədilər. Ümumən, yəni, ölkədə baş verən koronavirusla əlaqədar olan tədbirlərin hər biri gözəl keçir. Xüsusi mühafizə orqanlarına təşəkkür edirəm. Stil marşrutda, sərnişin daşımada, stil metroda hər biri qaydasında keçir. Maskasız və yaxud da digər qanun pozuntusu olan şəxsləri saxlayırlar, məlumat verirlər. Maska kömək eləyir. Mən özüm üzrə işləyirəm, bir il yarım gəzirəm maska ilə, xəstələnməmişəm. Ona görə ki, maska mənə kömək eləyir. Mən inanıram ki, mənə maska kömək eləyir. Ancaq mən prifka deyiləmişəm. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev də jurnalistlərə açıqlamasında COVID-19-un yayılmasının qarşısını almaq məqsədi ilə nəzarət profilaktik tədbirlərin vacibliyindən danışdı. Polis və Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən mütəmadi olaraq nəzarət profilaktik tədbirlər davam etdirilir. Bilirsiniz ki, Nazirlər Kabinetinin verdiyi qərarlara əsasən artıq karantin rejim qaydalarında yumuşalmalar həyata keçirilir və açıq havada tibbi maskadan istifadə etməmək olar. Amma unutmamalıyıq ki, Nazirlər Kabinetinin COVID-19-la bağlı verdiyi qərara əsasən qapalı məkanlarda, ictimai nəqliyyatda, metroda mütləq qaydada bir mənalı olaraq hər kəs tibbi maskadan istifadə etməlidir və tibbi maskadan istifadə edərkən mütləq qaydada o qaydalara riayət olunmalıdır və tənəffüs yollarını qoruyan fərdi vasitə olduğuna görə tibbi maska o ağız və burun nahəsini tam olaraq bağlamalıdır. Əks halda ən önəmlisi insan sağlamlığı üçün bu təhlükədir və ikinci də həmin şəxs barədə tərəfimizdən keçirilən nəzarət profilaktik tədbirlər nəticəsində o şəxslər, tibbi maskadan düzgün istifadə etməyən şəxslər aşkaranarsa, onlar barəsində qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq tədbirlər görülür. Hər kəsi COVID-19-la bağlı Nazirlər Kabinetinin verdiyi qərarlara riayət etməyə çağırılır. Qeyd edək ki, Nazirlər Kabinetinin qapalı məkanlarda, ictimai nəqliyyatda, eləcə də metroda maska taxmağın məcburi olması ilə bağlı qərarı var. Qərara əsasən maskalar ağız və burun nahiyəsini tam olaraq bağlamalıdır. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərməkdə davam edə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.